Hər vaxtınız xeyir. Bugünkü dərsimi mən Vireyə həsr eləyəcəm və bu günləri mən sizə göstərəcəm bəzi Vireyə materialların hazırlanması. Yəni, çalışacağım bu günləri fundamental əsaslarını göstərəm. Çox vaxt Vireyə haqqında zəng edirlər, soruşurlar, yazırlar. Vireydən necə istifadə eləmək, biz baxırıq video dərslərə, bəzi xarici video dərslərə. Lakin orada hardasa standart şablonlar var. Yəni, özü kimsə yaratmaq istəyəndə problemlər yaranır ki, yəni mən özüm material yığmaq istəyirəm, lakin alınmır, nə görə edim? Sadəcə bir dənə plan çəkək. Və başlanğıc üçün məncə bundan başlasaq daha məqsədə uyğun olardı. Materiallardan danışdıqda mən istifadə elədiyim Vray 2-ci versiyadır. Yəni ki, sonlardandır hələlik. Və Vray-in ümumiyyətlə bölmələri. Vray standart olaraq basic parameters, bar def, options, map, reflection, refract, directx və s. Bunlardan asılıdır. Yəni, bunların sazlanması və render setupda gördüyünüz sazlamalar bir-birinin əlaqədar olmalıdır. Bunlar əlaqədar oldu. Siz rahat, deməli, düzgün, əgər bunları başa düşsəniz, siz rahat materiallar da yığa biləcəksiniz və material yığmaqdan əlavə renderiniz daha keyfiyyətli olacaq. İndi isə başlayaq. Əvvəlcə materialdan əsas bizə lazım olan Vray Frame Buffer-dir. Vray Frame Buffer, yəni standart biz render etdikdə açılan bu pəncərədən fərqli olaraq Vray Frame Buffer tamam fərqli bir funksiyalar bizə tətbiq verir. Enable build etdim. Show last Vray Frame Buffer çıxdıqda əvvəlcədən render olunmuş şəkli avtomatik olaraq yaddaşda saxlayır. Render for frame memory buffer bu qalır. Get resolution from max. Götürən kimi avtomatik olaraq aktiv olur. Yəni biz burada command parametersdəki ölçüləri daha istifadə etmirik. Bizə lazım olanlar hamısı burada var. Tutaq ki, 1024-768-ə. Vray özü avtomatik olaraq deməli, əsas olaraq özü standartlar verib. Hansındakı şəkillər olacaq və yaxud ki, animasiya tətbiq edici animasiya. Mən standart olaraq 1024-768 edirəm və normal səhnələr alıram. Render to Vray RAW image file və bu sadəcə bir var ki, render edirsiniz və RAM qurğusu deyək. O gücə düşür və yaxud da ki, browse eləyib yadda saxlaya bilərsiniz bu həmin o faylı. RAW file əlbəttə ki, avtomatik olaraq artıq daha render edəndə RAM-da yox, həmin o faylda saxlanılır və bu da sizin kompüterinizin gücü düşməyinizin qabağını alır. Standart olaraq bunu aktiv etdik və render edəndə görürsünüz, 1024-768-ə yarandı. Hələlik Vray Frame Buffer ilə dayanırıq. İndi isə materiala keçək. Hələlik biraz materialdan sizə göstərim. Ən başlanğıc üçün, məsəl üçün, adi metal necə alınır? Vray MTL Basic Parameters Diffuse, əlbəttə ki, bilirsiniz, ya rəng verə bilərsiniz və yaxud da ki, material tətbiq eləyə bilərsiniz. Bəli, məndə olan bu bölmə biraz fərqlidir sizin gördüyünüz əvvəlki Vray materialdan. Sadəcə biraz işləsəniz, əlbəttə ki, öyrəşəcəksiniz. Bu məndə 2011-dir deyə biraz fərqlənir. Buyurun. Hansı bir tətbiq etdim. Və bu da məndə olan səhnə. Bu standart olaraq diffuzdur. Standart materialda da bu var. Burada heç bir qeyri-adi bir şey yoxdur. Reflect. Bax, bizə lazım olan reflektdir. Reflect nədir? Məsəl üçün, əgər siz Chrome, güzgü,
sadece əks etdirən obyektlər yaradacaqsınız, metal məsəl üçün. Əlbəttə ki, reflektdən istifadə etməlisiniz. Reflektdən istifadə etmək üçün bu qaranı ki görürsüz, yəni bunu da tətbiq eləyək. Buna bir yaşıl yox, biraz göy material verək. Yerliyə. Və reflekt edirəm biraz. Reflekti sadəcə ağa çəkdikcə və indi siz görəcəksiniz artıq kopyasını çıxardaq. Artıq əks etdirməyə başlayır. Bu iki cür fərqləndirək ki siz başa düşəsiniz və tam ağ eləyirəm. Görürsünüzmü, burada materialımız etdi. Sadəcə background-u sıxaraq biz bunun əslində siz görürsünüz o şəffafdır. Amma indi baxaq görək. O şəffafdır mı? O şəffaf deyil, o sadəcə bir güzgü formasını alıb. Və bunu daha yaxşı görmək üçün mən sizə Environment Map-dan verək HDRI. HDRI formatı 360 dərəcəli çəkilən şəkillərdir ki, bizə metal yaratmasında çox kömək edirlər. Standart olaraq Autodesk-ın özündə var HDRI formatda, lakin siz internetə daha da keyfiyyətlisini keçirdə bilərsiniz. Bu sadəcə dərsi keçmək üçün rahatdır. Lakin işləmək üçün əgər siz istəyirsinizsə, əlbəttə ki, mənim sizə məsləhətim internetə normal HDRI formatlı şəkillər köçürtməkdir ki, gələcədə siz nəsə hazırlayanda siz bunu görə biləsiniz. Buyurun, bax, bu mənim şüşə materialım hazırdır və HDRI formatını tətbiq edərək mən sizə göstərirəm ki, bu şəffaf yox, bu sadəcə metaldır. Adi metal. Növbəti. Burada olan reflect glossınızdır. Reflect glossınız və highlight glossınız var. Highlight glossınızı mən indi sizə göstərməyəcəm. Burada lock işarəsi qoyulub. Bunu açdıqdan sonra və parametrini artırmaq yox, əksinə azaltmaqla bəzi parlaqlıqlar, bax, görsəniz, daha keçdi sözümü əməl eləmədim. İndi sizə göstərim ki, bu nə üçün lazım olur. Fikir versəniz parlaqlığını. Tamam, rəngi dəyişdi. Və buna fikir verin. Bir-birindən fərqləndilər. Əslində, metal üçün əgər istifadə edirsinizsə, sizə məsləhət görməzdim ki, highlight glossınızı açasınız. Burada məsəl üçün reflect glossınız var. Buyurun, azaltdıqca sizin metalınız tamam başqa bir forma aldı. Və indi render etsəm, tamam başqa cür və fikir versəniz, renderimdə vaxtını alır, lakin material dəyişir. Gözləməyək, keçək növbətiyə. Sadəcə göstərmək üçün subdivision. Biz render edəndə fikir versəniz, bizim renderimiz daha sürətli gedir. Lakin bu materialı ki görürsünüz, bu təmiz material deyil. Əlbəttə ki, təmiz material üçün və keyfiyyətli, bəzən çox vaxt mənə deyilər, mən istəyirəm, məndə keyfiyyətli olsun. Keyfiyyətli istəyirsinizsə, sizin kompüterinizin video kartası bunu təsdiqləməlidir və RAM-ı. Ondan sonra siz subdivision-ı artırmaqla daha da keyfiyyətli işlər əldə eləyə bilərsiniz. Hələlik V-Ray materialın metal hissəsinin bir bölməsini biz keçdik. Gələn dərsdə mən çalışacağım ki, sizə tamam başqa da tutaq ki, şüşə və yaxud da ki, iki güzgü yam üz-üzə qoyulanda
gösterilen o efekt ki var, sonsuzluk efekti. Onu tam o sonsuzluğu idare edilmesi deyilen bir termin var. Onu necə idare etmek üzere dersi keçeceğim.